Haber verdiğimiz kimi noyabr ayının 26'sında işgaldan azad olunmuş Kocabend rayonunun Sur kəndində Müdafiə Nazirliyinin həmin ərazidə xidmət aparan hərbçilərinə ermənilərin qəfil hücumu nəticəsində 3 hərbi qulluqçumuz öldürülüb, 2 nəfər yaralanıb. Dekabrın 8-də həmin rayonun Hadrut qəsəbəsi yaxınlığında rabitə qurğularının və ötürücü avadanlıqlarının quraşdırılması işlərinin aparılması zamanı bir hərbi qulluqçu hələk olmuş və Azersel şirkətinin əməkdaşı ağır yaralanıbdır. Erməni təxribatları davam edərsə, Qarabağda yenidən hərbi əməliyyatlar başlaya bilərmi? Biqaz xəbər verir ki, bununla bağlı son xəbər aza danışan deputat Cavid Osmanov bildirib ki, Hadrutda bir qrup erməni silahlı terrorçularının qalması Azərbaycanın əskərlərinə, mülkü vətəndaşlara hücum etməsi nəticəsində yenidən ölən və yaralananlar var. Əlbəttə, bu təəssüf doğurur və növbəti erməni xislətinin sübutudur. Azərbaycan noyabrın 10-undan bu günə kimi əldə edilən razılığa əməl edərək öz sədaqətini nümayiş etdirir. Amma Ermənistan tərəfi belə bir təxribatlara əl atmaqla yenidən qızışdırıcı mövqe sərgiləyir. Əlbəttə, bu davamlı şəkildə baş verərsə, Ermənistan öz öhdəliyini yerinə yetirməzsə, Azərbaycan tərəfindən layiqli cavabını alacaq.